Pişiyin, deyirlər, pişik nankördür, belə deyirlər. Bilməm nə dərəcədə düz. Pişiyə deyib bir şey atırsan, götürür, qaçır gedir. Kənarda yiyir. İt deyirlər, sədaqətlidir, niyə atırsan, yemək yanında yemək yiyir. Sən vermirsən, sənin də yanında yeməyi yiyir. Attığın əti. Çox vaxt belədir. Bəzi insanların Allahla münasibəti o pişiyin münasibəti kimidir. Aldı, qaçır. Hara qaçırsan? Bəs bunu verənin yanında deyən ona təşəkkür elə. Allah deyirlər ki, dənizdədirlər, yalvarırlar. Çıxartdım sahilə, qaçırlar. Bu necə imandır? Bir otur yanında, danış, gül, keyf elə, bunun verdiyi neyməti götürüb hara qaçırsan. Bu neymət onun məhəbbətinin %1 ifadəsidir sənə. Arxasında dayanan məhəbbəti tap, keyf elə o məhəbbətlə. Neyməti alıb hara qaçırsan. Nədir sənin həyatın? Sönük, soyuq bir həyatdır.